Şimal, Cənub, Şərq, Qərb nəqliyyat qovşaqlarının birləşdiyi məkan. Azərbaycanın regiona açılan dəniz qapısı və ya Bakı Beynəlxalq Dəniz Ticarət Limanı. Ötən il pandemiyanın dünya iqtisadiyyatına vurduğu böyük zərərlərə baxmayaraq, Bakı limanının yük dövriyyəsində 2019-cu illə müqayisədə 20%-lik artıma nail olunub. Bundan başqa, ötən il bu limandan aşırılan iri həcimli nəqliyyat vasitələrinin və konteynerlərin sayında da son 30 ilin rekordu qeydə alınıb. 2015-ci ildə Bakı limanından 3 milyon 59 min tondan çox, 2019-cu ildə 4 milyon 57 min tondan çox, 2020-ci ildə isə 4 milyon 850 min tondan çox yük aşırılıb ki, bu göstəriciyə əsasən də 2015-ci illə müqayisədə limanda yük aşırma həcmi 59% artıb. Hazırda mən limanın illi 100 min TEU konteyneri aşırmaq imkanı olan ümumi yüklər terminalındayım. Burada quraşdırılan 8 ədəd müasir kran vasitəsilə yüklər qısa zamanda gəmidən boşaldıla və yenidən yüklənə bilər. Təkcə ötən il Bakı limanı vasitəsilə 40 345 TEU konteyner aşırılıb ki, bu da 2019-cu illə müqayisədə 15% artım deməkdir. Bakı limanı vasitəsilə ötən il daşınan konteynerlərin göstəricisini son 5 illik göstərici ilə müqayisə etsək görərik ki, bu sahədə artım 3 dəfədən çoxdur. Bakı limanında 2 ədəd tənzimlənə bilən RORO körpüsü mövcuddur ki, təkcə bu körpülər vasitəsilə ötən il 43.218 tır daşınıb. Bu isə 2019-cu illə müqayisədə 28% artımdan xəbər verir. Bu nəqliyyat vasitələrindən 65%-i Bakı-Türkmənistan-Bakı istiqamətində, 35%-i isə Bakı-Astana-Bakı istiqamətində daşınıb. Əgər 2015-ci ildə Bakı limanı vasitəsilə cəmi 8756 tır aşırılmışdısa, bu il bu rəqəmin 43 mindən çox olması nəticəsində artım göstəricisi 5 dəfə olmuşdu. Ötən il limanın Bərə terminalında vaqon aşırılmasında və COVID-19 pandemiyası ilə bağlı sərhədlərdə tətbiq olunan məhdudlaşmalar səbəbindən sərnişin daşımasında da azalma qeydə alınıb. Halbuki 2018-ci ildə sərnişin daşımada da son 30 ilin rekordu qeydə alınmışdı və 47 mindən çox sərnişin daşınmışdı. Ötən il Bakı limanı vasitəsilə aşırılan quru yükün həcmi isə 2,8 dəfə artaraq 711,7 min tona bərabər olub. Bu rəqəmi 2015-ci illə müqayisə etsək görə bilərik ki, bu artım 3,5 dəfədən çoxdur. Hazırda da Bakı limanında işlər sürətlə davam etdirilir və bu ilin göstəricilərinin də ötən ilə nisbətən yüksək olacağı gözlənilir.